Türkiye-Suriye sərhəddindəyəm və bir neçə dəqiqə sonra realtiv olaraq deməli Suriyanın yaşayış məntəqələrinə, hansı ki o yaşayış məntəqələrində 2019-cu ilin oktyabr ayında barış pınarı hərəkatı keçirilmişdi, o ərazilərə gedəcəm və həmin ərazidə 2019-cu ildə nələr dəyişilib, həmin o dəyişikliklərin şahidi olacağım. Gedirim ki, 2019-cu il 9 oktyabr tarixində Türkiyə-Suriya sərhədində, tam olaraq Suriyanın şimalında Qaslayn ve Tələbiyyat bölgəsində Türkiyə silahlı qüvvələri hərbi əməliyyatlar keçirtmiş və Türkiyə-Suriya sərhəddində təhlükəsiz bölgənin yaradılması məqsədilə bu ərazini terrorçulardan təmizləmişdi. Və gedirim ki, həmin ilin sonuna qədər də 370 mindən çox Suriyalı miqrant öz dədə-baba yuvalarına qayıtmışdı. Həmin ərazilərdəki son və real vəziyyəti sizə göstərməyə çalışacağım ilərləyən saatlarda.